Maksud'un bir torba kızılı var da sende. Gel onu pula çevirek. Ben gelin buradan bir abi evden. Maksud. He Vakif. O geldi kızıl tuşağına girdi. Sen gedenden biraz sonra kapının zengi çalmış. Açtım gördüm bir oğlan dayanıp baktı. Cövdet bizim gözümüzün ağ-qarası bir evladımızdı. Atası da, mən də onun xoşbəxt olmağını istəyirik. Amma səhv elədik. Alınmadı. İndi sən də. Axşam gəlim sizə. Deməli, görə də getmək olar. Adını nəsə qoyub, Cövdəti ora çağırsan gələr. Aha. Bəs salam da. Çağırırsan gəlir, zəmdəni aşıdan eləyib tülürük gölər.